Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ölkə Azın Qafqazinfoya istinadən məlumatına görə, Qobustan rayon icra hakimiyyətinin sabiq rəhbəri Rafiq Alışov uzun sürən xəstəlikdən sonra dekabrın 8-də dünyasını dəyişib. Onun təzyiqdən əziyyət çəkdiyi və bir müddət öncə infarkt keçirdiyi bildirilir. Qeyd edək ki, Alışov 2016-cı ildə isə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə həbs olunub. Hökmə əsasən o, 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Alışov Cinayət Məcəlləsinin 178-ci və 320-ci maddələri ilə ittiham olunub. Səhhətindəki problemlərə görə 2017-ci ildə qəbul edilən amnistiya aktı çərçivəsində əfv olunaraq azadlığa buraxılıb. Xatırladaq ki, Rafiq Şıxməmmədoğlu Alışov 1994-2001-ci illərdə Qobustan rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib.